edilən xəbərdarlıqlara məhəl qoymadan qanunu pozanlar var. Az öncə gördünüz. Və həmin o qanunu pozanlar elə qanuna uyğun şəkildə də haqlı şəkildə cəzalandırılırlar. Sıradakı materialımız paytaxt Bakıda qeydə alınan faktlarla bağlıdır. İzləyək. Bakıda polis əməkdaşları tərəfindən keçirilən tədbir zamanı Binəqədi rayonu 7-ci mikrorayon ərazisində gecə saatlarında fəaliyyət göstərən kafe aşkar olunub. Həmin kafenin sahibi paytaxt sakini Elgiz Rəhimov və obyektdə olan 7 nəfər müştəri saxlanılaraq Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsinə gətiriliblər. Karantin qaydalarının qəti şəkildə pozulmasıdır. Yəni dostlarımızla oturub kafedə çay içmişdik. Polislərimiz gəlib tutub bizi bura gətirdilər. Yəni heç nə etdiyimiz əməldən peşmanıq. Yəni bu elədiyimizlə həm özümüzü, yəni koronavirusa yoxdurmağa belə deyək də macal veririk, həm də ki ailəmizi təhlükəyə atırıq. Polislərimiz sağ olsun ki, yəni bir daha bizi agah elədilər. Yəni bu da bizə bir dərs oldu. Bir şafanı zəmləşdi, yoxdur çayxanada çay içdi. Koronavirusa görə riayət eləmədik. Yəni bu bizə dərs oldu. Uşaqlar gəldi, xahiş elədi ki, daha sonra bir də damını oynayaq. Mən daşdım, gəldilər damını oynadılar. Ondan sonra polis əməkdaşları gəldi, saxladı bizi. Polis əməkdaşları sağ olsunlar, başa saldılar mənim karantin rejimin, mən də başa düşdüm. Təşəkkür edirəm bunlara bir daha. Kafenin sahibi Elgiz Rəhimov Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə təqsirli bilinərək inzibati qaydada həbs edilib. Kafedə olan müştərilər cərimə ediliblər. Xüsusi karantin rejimi tədbirlərinin gücləndirilməsi məqsədi ilə polis əməkdaşları tərəfindən vətəndaşlarla profilaktik söhbətlər də aparılır. Rəhmət olmasın, şəxsiyyətini təqdim edərsiniz, şəxsiyyət məsələlərdir. Bu sizin birinci növbədə sağlamlığı üçün, səhət üçün. Bir dəqiqə, rəhmət olmasın, saxlayın. Vaxt ayırımıza. Minimum miqdarda 100 manat, maksimum miqdarda 250 manat nəzərdə tutulub, inzibati xətalar məcəlləsinin 211-ci maddəsinə əsasən. Edilən xəbərdarlıqlara məhəl qoymayan şəxslər barəsində tədbir görülür. Bununla bağlı olaraq müəllimə 211-ci maddə ilə inzibati xətalar məcəlləsində. Nə ilədir ki? Karantin rejiminin pozulması ilə bağlı 100 manat cərimə ediləcək. Daxili İşlər Nazirliyi vətəndaşları koronavirus pandemiyası ilə mübarizədə virusun ölkədə yayılmasının və onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə elan edilən xüsusi karantin rejiminə əməl etməyə çağırır.